Bir neçə öncə insult keçirən meyxanaçı Ağakərimin səhhəti yaxşı deyil. Bu barədə meyxanaçının oğlu məlumat verib. Atam yataq vəziyyətindədir. Kimsə danışdırmasa danışmır. Həkimlər evə gəlir, müalicə yazıb gedirlər. Amma deyirlər ki, keçirdiyi xəstəlik ağırdır, ona görə də beyni özünü cəmləyə bilmir. Onun sağalması üçün möcüzə lazımdır. Ümid Allahdadır. Atılacaq ki, meyxanaçı Ağakərimin 2017-ci ilin martında beyinə qan sızıb Həmin gündən etibarən səhətində ciddi problemlər yaranıb. Space telekanalı bu mövsüm bir çox yeniliklər etməyi planlaşdırır. Bir çox yeni simalarla anlaşan kanal əvvəlki əməkdaşları ilə sağolaşıb. ATV-nin simaları olan İlkin Həsəni, Nicat Rəhimov və İlkin Misqədli bundan sonra Space-də çalışacaq. İlkin Həsənin layihə rəhbəri olduğu, Nicat və İlkinin baş rolda çəkildiyi poxlama məlte tamaşası sözü gedən kanalda yayımlanacaq. İlkin Həsən özü də yeni verlişdə ifrə çıxmağa hazırlaşır. Qeyd edək ki, Space də səhər verlişinə aparan Afət Abdullayeva və Anar Cəfərov kanalla yollarını ayırır.